İyunun 13-də Azərbaycan Respublikasının prezidenti İlham Əliyev İsrail dövlətinin müdafiə naziri Yoav Qalantı qəbul edib. Yoav Qalant İsrailin baş naziri Benyamin Netanyahunun salamlarını dövlətimizin başçısına çattdırdı. Prezident İlham Əliyev salamlara görə minnətdarlığını bildirdi. Onun da salamlarını İsrailin baş nazirinə çatdırmağı xahiş etdi. Söhbət zamanı dövlətimizin başçısı ilə İsrailin müdafiə naziri arasında bu il Mühəndə keçirilən görüş xatırlandı. İkitərəfli münasibətlərin inkişafından, o cümlədən hərbi-texniki sahədə əməkdaşlıqdan məmnunluq ifadə edildi. İsrail prezidenti İsraq Ersoqun Azərbaycan səfərinin əlaqələrimizin inkişafında rolu qeyd olundu. Görüşdə Azərbaycanın İsraildə səfirlikinin açılmasının əməkdaşlığın genişləndirilməsi baxımından önəmi vurğulandı.